Təqədinin rəisi Namiq İsmailov bizi çağırdı yanına. Mənə dedi ki, kişi kimi sənə söz verirəm ki, qızım, hətta mənə dedi ki, qızım Leyla, sənə kvartıra yığacam 2 aylıq, 2 aydan sonra xoca səndən 2 sot torpaq, 2 otaqlı evdə tikib verəcək. Yəqin eşitmişsiniz, belə bir söz var. Kişinin verdiyi söz möhürlü sənəddən daha hökmlüdür. Ancaq indi verilən sözlər insanda tərəddüdlər yaradır. Başından güllə yarası almış birinci qrup əlil olan Leyla Sayadovaya da Binəqədi rayonunun polis rəisi Namiq İsmailov söz vermişdi. Söz vermişdi ki, məskunlaşdığı təcili tibbi yardım binası söküləndə Leyla xanımı ailəsi ilə yaşamağa 2 sot torpaq verəcək. Amma bəzən quru söz vermək bəs etmir, verilən sözü tutmaq da lazımdır. Biz yaşamışıq Binəqədi rayonu 9-cu mikrorayon Həmzə Babaşovda, yataqxanada, sporu binasında. Demək olar ki, 2018-in yanvar ayının 17-sində orada köçürmə başlayanda Binəqədinin rəisi Namiq İsmailov bizi çağırdı yanına. Mənə dedi ki, kişi kimi sənə söz verirəm ki, qızım, hətta mənə dedi ki, qızım Leyla, sənə kvartıra yığacam 2 aylıq, 2 aydan sonra xoca səndən 2 sot torpaq, 2 otaqlı evdə tikib verəcək. Nə kvartiranın pulunu verir, heç? Nə kiranın pulunu verdilər, nə dedikləri sözə əməl elədilər. Biz aprel ayının axırından çöl şəraitində yaşayırıq. 4 dənə balamla, uşağımın biri hepatit C-di, ağır xəstədir. Özüm birinci qrup əliləm, güllə yarası almışam. Namiq müəllim, sənə çox ayıb olsun. Mən istəmirəm ki, bizim belə polis işçilərimiz olsun. O kişi Binəqədinin rəisi Namiq İsmailov 13 sentyabrda öz qüvvəsini tökdü. Deməli, 6-cı mikrorayonda biz binanın qabağında palatka qurmuşduq, əlacımız ona qalmışdı. Yəni, dövlətimizdən kömək olmadan belə. Dövlət bizə kömək eləmədiyinə görə, yəni cəmaatın sayəsində, millətin, yaxşı insanların sayəsində biz bir dənə palatka qurduq binanın arasında. Qoyma çıxar yuxarı. 13 gün idi, 15 gün qaldıq o palatkanın içində. Yəni kim yemək pişirirdi, uşaqlarımın paltarını yumaq, çimizdirmək, belə Allah köməkləri olsun. Namiq İsmailov öz deməli həmkarların tökdü oran mabinlərin. Bəlkə də var idisə bir 50-60 dənə sistem işçisi var idi orada. Elə bil ki, mən təsəvvürünüzə gətirin ki, yəni qoy Azərbaycan milləti eşitsin ki, yəni Azərbaycan xalqı eşitsin ki, Azərbaycanda qanun qayda yoxdur. Mən özüm güllə yara salmışam, qəlpə yara salmışam, veteranam. 92-ci ildə Qarabağda zədə almışam. Mən Sayadova Leyla Asif qızı. Ona baxmayaraq, dövlətin mənə yer durmadı, bizi çölə atdı. Mən 4 dənə uşaqla birinci qrup əlil, gözdən əlilən, başımın yarısı kaprondur. Ona baxmayaraq, Binəqədinin rəisi Namiq İsmailov mənim üstümə 50-60 dənə qoşun töhmüşdür. Sonda onu da xatırladaq ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırdır.